Salam, sabahınız xeyir olsun. Bu neçə son gündə biz danışırıq Rəbblə ünsiyyət haqda və necə o Bibliyadan hansısa parçanı, hansısa yeri mənim üçün xüsusi olaraq canlandırır, ilhamlandırır. Bugün davam edirik. Petrin ikinci məktubu, birinci fəsil, 19-cu bəndi yerin oxuyaq. Həmçinin bizdə daha əmin olan peyğəmbərlik sözləri var. Onlar qaranlıq yerdə işıq saçan bir çırağa bənziyir. Səhər açılıb, dan ulduzu ürəklərinizdə doğana qədər bu sözlərə diqqət verirsinizsə, yaxşı edirsiniz. Burada bu söz dan ulduzu, bu orijinalda fosforos sözüdür. Parlaq, işıq saçan büyük bir şey. Ve gelin bugün bu haqda düşünün. Bu kelam bizim için çırağdır. Ve biz dikkat veririk. Məşğuluq bu kelamla. O vaxta kadar məşğuluq ki bizim içimizde həmin bu yekə parlaq, işıq saçan bir şey oyanır. Dan ulduzu. Şəxsi söz. Vəhi, bu gün üçün təminat. Bəlkə bugün sizi ruhlandıra bilərəm ki, hansısa Bibliyadan parça seçin, bənd seçin, cümlə seçin. Onu oxuyun. Bir daha və bir daha və bir daha düşünün o haqda. Müraciət edin, məşğul olun. Bu parçayla, bu yerlə və o vaxta qədər məşğul olun ki siz görəcəksiniz ki bu kəlam yerə nəsə danışır, işıq saçmağa başlayır. Bu artıq qaranlıq bəndlər olmayacaq. Boz rəngdə, qara rəngdə hərflər olmayacaq. Ancaq bu bəndlər başlayacaq danışmağa. Spurgeon çox tanınmış vaiz bir dəfə demişdi ki, mən otururam kəlam araşdırmağa və o vaxta qədər bunu araşdırıram ki, hətta daşlar da mənə danışmağa başlayır. Kəlam mənim üçün aydın olmalıdır. Kəlam mənə danışmalıdır. Mən inanıram ki, əgər mən Bibliyadan bir yer seçsəm və məşğul olsam bu yerlə, bu parçayla, bu yer mənə danışacaq. Mən oradan ruhani qida alacağım, ala biləcəm, ruhlandırma alacağım. Rəbb bunu canlandıracaq, Rəbb buna ilham verəcək. Ancaq gəlin məşğul olaq, gəlin yaxınlaşaq. Gün ərzində, bilmirəm nə qədər vaxt, amma gəlin bunu eləyək. O vaxta qədər ki, doğrudan bu dan ulduzu oyanacaq bizdə. Gəlin deyim, mən otururam. Və indi karantin vaxtıdır və yaxud əgər işləyirsinizsə işdən sonra, işdən qabaq. Amma mən otururam, mən seçdim bu parçanı və mən durmayacağım. O vaxta qədər ki, bu parça mənə nəsə deyəcək və inanın ki, dan ulduzu doğulacaq, işıq doğulacaq bizim ürəklərimizdə. Bu kəlam bizə danışacaq. Amin.